Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan 28 mart saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif qərb küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.